Expo isə operativ hissəyə baxsanız nəyin baş verdiyini bilərsiniz. Kriminal avtoriteti ürəyindən vuraraq qətlə yetirdilər. Bıçaqlanan şəxs xəstəxanaya çatmamış yolda öldü. Üç uşaq atası özünü astı. Tərtərdə iki yaşlı uşağı qətlə yetirdilər. Bakıda qəribə uğurlu, kafenin önündən gül dipçəyi uğurlayan iki nəfər kameraya düşdü. İsmailada dəhşətli intihar hadisəsi baş verib, üç uşaq atası canına qəsd edib. Rayon sakini 30 yaşlı Elşad Səfəralıoğlu İsmailov yaşadığı evin həyətində özünü asaraq intihar edib. Hadisə yerinə hüquq mühafizə orqanları cəlb olunub. Onun hansı səbəbdən intihar etdiyi hələ ki məlum deyil. Qeyd edək ki, Elşad İsmailov ailəlidir. 3 övladı var. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Qubada son zəng məclisi təşkil etdilər, amma yarımçıq qaldı. Polis əməkdaşları iştirakçıları saxladılar və məsuliyyətə cəlb etdilər. Rayonun Qəçirəş kəndi ərazisində yerləşən istirahət mərkəzinin birində son zəng şənliyi təşkil edən şəxslər məsuliyyətə cəlb olunublar. Quba rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən tədbirlərlə Respublikada elan edilmiş xüsusi karantin qaydalarını pozanlar saxlanılıb. Şöbə əməkdaşları tərəfindən rejim qaydalarını kobud şəkildə pozaraq məclis təşkil edən həmin obyektin sahibi və məclisdə iştirak edən müəllim və valideynlər inzibati qaydada məsuliyyətə cəlb olunaraq cərimə ediliblər. Həmçinin polis əməkdaşları tərəfindən həmin şəxslərlə və şagirdlərlə bir daha maarifləndirici söhbətlər aparılıb və onlara karantin qaydalarının tələbləri izah olunub. Kriminal avtoriteti ürəyindən bıçaqladılar. O xəstəxanaya çatdırılarkən yolda dünyasını dəyişdi. 41 yaşlı Mayol Məhəmmədəloğlu Mustafayev gecə saatlarında ürəyindən bıçaqlanıb. Yaralını dərhal təcili yardımla xəstəxanaya aparsalar da onun həyatını xilas etmək mümkün olmayıb. İyulun 2-sində saat 20 sıradələrində Suraxanı rayonu ərazisində 41 yaşlı Mayol Mustafayevin saxlanaraq öldürülməsi barədə daxil olan məlumat əsasında dərhal prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibbi ekspertizanın iştirakı ilə də hadisə yerinə və meyitə baxış keçirilib. Suraxanı rayon prokurorluğundan verilən məlumata görə faktla bağlı Suraxanı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb, müvafiq ekspertiz təyin edilib. İstintaqla hadisənin zərər çəkmişin tanışı 31 yaşlı Aslan Sadıqov tərəfindən şəxsi münasibətlər zəminində aralarında yaranmış münaqişə zamanı törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Hazırda Aslan Sadıqovun yerinin müəyyən edilərək istintaqa cəlb olunması istiqamətində təxirəsalınmaz istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Həmçinin qətlə yetirilən şəxsin kriminal avtoritet olduğu da məlum olub. Qeyd edək ki, Mayol Mustafayev kriminal aləmdə Qövsanlı Mayol, Mayol Naxçıvanski kimi tanınıb. O əvvəllər dəfələrlə məhkumluq həyatı yaşayıb. Bakıda qəribə oğru peydə olub. Bu oğru evlərə girib nə pul oğurluyur, nə qiymətli əşyalar, nə də başqa bir şey. Bu oğru sadəcə dipçəklərdə gül oğurluyur. Paytaxtın mərkəzində yerləşən küçələrin birində qeyri-adi oğurluq hadisəsi baş verib. Belə ki, kafenin önünə qoyulan gül dipçəkləri naməlum şəxslər tərəfindən oğurlanıb. Lakin həmin şəxslər əməli törədən zaman müşahidə kamerasının olduğunu unudublar. Günorta saatlarında qeydə alınan hadisənin görüntülərini təqdim edirik. Kafenin sahibi Bəhruz Rüstəmxanlı bu barədə sosial şəbəkələrdə məlumat verib. O bildirib ki, mərkəzi küçələrdə əkilmiş güllər və ağaclar oğurlanır. Deməli, kafemin pilləkəninə dipçəyə gözəl güllər əkib qoymuşdum. 2-3 gündən bir gedib sulayırdım, qulluq edirdim. İndi gəlmişəm, görürəm ki, gül dipçəyinin biri qeyb olub. Görüntülərə baxdım və bu boyda insanın hərəkəti dəhşətə gətirdi, deyə o qeyd edib. Hazırda araşdırma aparılır. We'll be right back.
Gördüğünüz gibi hiçbir cinayet cezasız kalmır. Odur ki, cinayetten ve cinayetkarlardan uzak durun. Operatif hissə verilişini ise her gün izlemeyi unutmayın. Sağ olun, salamat kalın.